Teşekkürler. Artıq yeni ilin gəlməsinə sayı dəqiqələr qalıb ki, Bakı əhalisinin çox hissəsi demək olar ki, Bakı bulvarına axın elibdir. Ağdamdan gəlmişik. Mənim kızım, yeznəm, budam. Çox gözəl əhval-ruhiyyə. Bayramımız mübarək olsun. Həm dünya Azərbaycanlıların həmrəli günü, həm də yeni münasibətini hər kəsi təbrik edirəm. İnşallah hər kəsin qəmi, kədəri, dərdi könüldə qalar. Növbəti ilə hər kəsə yeni uğurlar. Bu 23-cü ilin hamıya düşərli olsun, uğurlu olsun. Hamında yeni ilin həmrəli gününü təbrik edirəm. Gələn ildən hamıya xoş saadət arzulayıram. Hamı inşallah bu ili xoş keçirsin. Arzu, nə niyyətləri varsa Allah qalan sizin yerinə yetsin inşallah. Sumqayıtdan gəlmişik, Bakıda gəldi bulvarda. 2023-də hər kəsə bol ruzu, bərəkət arzulayırıq. Hər kəsin bayramını təbrik edirəm. Hər kəsə əsas can sağlığı arzu edirəm. Yeni ildə gözləntilərimiz çoxdur. İnşallah yaxşı olar, uğurlu olar. Hər kəsə uzun ömür can sağlığı, bol müvəffəqiyyətlər arzu edirəm. Mən Türkiyədən gəldim, İstanbuldan. Burada ilk yılım tələbəyim, burada okuyorum. Və ilk dəfə yılbaşını burada geçiriyorum. Bəncə İstanbuldan daha güzel kutlamalar. Çox hoşuma gitti, çok beğendim. Nə güzel, biz bugün Azərbaycandayız. Azərbaycanın sevinci bizim sevincimiz. Hepinizə güzel günlər arzu dileriz. İki devlet, bir millet. Bayramımız mübarək. Mən şadam ki, Qarabağımız alındı 44 gün ərzində. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Yeni il mübarək! Yeni iliniz mübarək! Yeni iliniz mübarək! Hər şey əladır da. Tək ilə xalqımızın bütün günləri belə keçsin. Ailəmizlə gəlmişik. Qızlar, təbrik edirik hamını. Var olsun Azərbaycan xalqını. Bu günləri biz 2023-cü ildə gələcək üçün belə bir gözəl bayramların keçirməsini arz edirik. Mən Masallı rayonundan gəlmişəm, ailə ilə. Burada yeni ili keçirdik. Çox gözəldir. Bu havası da əladır, hava da gözəldir. İnsanlar da hamısı burada istirahatlıq edirlər. Mən bir müharibə iştirakçısı kimi əvvəlcə şəhidlərimizi Allah rəhmət eləsin. Qazilərimizə can sağlığı versin və Azərbaycan xalqının bu bayram münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Bütün hamının bayramını təbrik edirəm. Neçə belə illərə çıxaq. Yəni şəhərdir, gəzirik, hər şey yaxşıdır, qaydasındadır. Yeni il bayramımızı təbrik edirəm. Allah bütün şəhidlərimizə, qazilərimizə, şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə Allah şifa versin. Türkiyədən gəldim. Çox mükəmməl, şəhri çox gözəl bəyəndim. Bakını mükəmməl. Yani yılbaşında özellikle gelmelerini tavsiye ederdim. Sülh, əmin, amanlıq, gözəl yaşayış. Xalqımıza gözəl günlər arzulayıram. 2023-cü il düşərli olsun, bütün ailələrə sevinç gətirsin. Atəşfəşanlığı canlı-canlı izləmək möhtəşəm idi. Çox gözəl, həqiqətən. Yəni, bu cəmatda olan əhval-ruhiyyə çox məyəqi, yəni. Hər şey çox gözəl. Hamının yeni ili kutlu olsun, yəni mübarək olsun. 23-cü il düşərli olsun dövlətimizə, əmrəmanlıq olsun, uzun ömür, can sağlığı. 2023 dövlətimiz və xalqımız üçün uğurlu və düşərli olar. Yəni, gördüyünüz kimi, bu hava çox yüksək səviyyədədir. Şənglər patladı, biz çox xoşbəxt olduq, çox gözəl bir görüntü alınmışdı və çox sevindik. Hər bir şey bəyəndik, ateş ucanlığı da çox gözəl, super idi. Mənim bayramım
çok yaxşı keçdi, super keçdi, əla keçdi. Çünkü istediklerim alındı mənə. Mən buranı çok hoşlayıram. Və buradaki fişənglər çok qəşəngdir. Cəlilabaddan gəlmişik. 2023-cü ilə qarşılaşma vəşi, həm də mənim bugün ad günümdür. Gəldim ki, Bakı şəhərində keçirdim. Hər il gəlirik bura fişəngə görə, gəlirik bu şadəyənalığa baxırıq, gedirik. Ləzzət elədi, hər şey çox yaxşı idi, çox gözəl keçdi. Gözəl abu-hava, bayram abu-havası yaranıbdı. Hava gözəldir, xalqımız, millət, bütün ailə, uşaqlar, hər bir kəs yığılıb bura. Azərbaycan xalqının, dünya Azərbaycanlarının həmrəyli günü və yeni münasibəti ilə təbrik edirəm. Artıq 2023-cü ildəyik və bu il bizim üçün düşərli, uğurlu, əmnaman olsun, bol ruzu olsun hər kəs üçün. Dünya Azərbaycanlılarının həmrəyliyi günü və yeni ili böyük coşğu və sevinclə yadda qaldı. Bütöv Azərbaycanımızın bayramları mübarək olsun.